Həftənin ilk yarısının əsas suallarına sosial şəbəkə fəalı Demə Qoqi ilə birlikdə cavab axtaracaq. Budur həmin suallar. İlin ən qəribə ölüsü Azərbaycan vurmayıbsa erməni əsgərin ölümü Əzrailin hansı siyasi oyunudur? Paşinyan Mavr rolunda yaxud ilanı tutandan sonra Seyid Əhmədin başına nələr gələcək? Təyyarə kölgəsində Qərb niyə bu dəfə də Batkaya heç nə eləyə bilməyəcək? Bu axşam 21:30-da Real TV-də.